Qardaş, biz deyəndə ki, bu Götfərən Əliyevlər ailəsi hamının qapısını döyəcək, inanmırsınız, uğraşdı. İlkin Süleymanov, yazıq, bədbax, adamın sifətindən yetimlik yağır. Baxın, o Nərmini öldürdü Mehriban Əliyevə, qanını içdi, orqanlarını çıxardılar, ailəsinə, nazirlərə verdilər, özünü də yandırdılar, atdılar bu fağır ilkin üstünə. Və bugün də məhkəməsi olub 18 il iş verdilər. Özdə bu işi güya İlham Əliyev xüsusi nəzarətə götürmüş də. İlham Əliyev, soxum sənin bilət ailəvin ağzına bilət. Sənin gördüyün işə soxum İlham Əliyev. Sən ki bilət bir şey nəzarətə görsənsə, bil ki o adamın qanı batdı deməkdir. Yəni Azərbaycan xalqı bilin ki, hamının qapısıdır. Bu sözü siz, yəni qulaqdan şey eləməyin ha. Əgər deyir isə ki, hamının qapısı döyüləcək, demək hamının qapısı döyüləcək. Tək o Tovuzda yox. Bütün Azərbaycanda hamının qapısını döyəcəklər. Hamının balasını öldürəcəklər. Fərqi yoxdur. Müharibə oynaya eləyib, cəhbədə atışdırma, orada atışma quraşdırıb öldürəcəklər balanı. Ya da ki, baba belə, balanızı, uşaqları. Bir bağlaca, küçüyə çıxan kimi tutacaqlar, oğrayıb aparıb, öldürüb, qanını içəcəklər, orqandan çıxarıb, özünü yandıracaqlar, atacaqlar bir dənə, yəni fağırın üstünə. Yəni bir güllə ilə iki dovşan vuracaqlar. Siz də, ay xalq, bədbax xalq. Bədbax, köləliyə öyrəşmiş xalq, cəlladına aşıq olmuş xalq. Siz də elə sakit durun, durun qıraqdan seyirci baxın. Bu qan içən vampir ailə də bilər, öz istədiyini eləsin hə. Siz buna yaşayış deyirsiniz hə bilər. Hamınızın qapısını döyəcək İlham Əliyev, az qalıb. Hamınızın balasını öldürəcək. Siz hələ gedin eşək kimi bilər, ayı 350-400 manata bilər, kölə kimi. Qoyun kimi belə başınızı salın aşağı belə işləyin. Deyin İlhanla irəli, hə? Hamınızın qapısını döyəcək. Əskərlikdə olanların balalarını, balaca uşağı olanlar yoldan tutub bahilə aparıb öldürtdürəcəklər. Belə daha deyin, söz tapamıram, uğraşdı. Bu xalqa həqiqətən, erməni qədər qeyrətimiz olmadı, belə. Erməni qədər qeyrətimiz olmadı. Ermənilər hər gün miting eləyir, belə. Hələ Paşinyan kimi yaxşı belə prezidentinə, ona qarşı mitin eləyirlər. Ay İlham Əliyev bizi dombaldı və ağzımıza verir. Biz yenə də səsimizi çıxarmırıq. Ay, belə, Çünki qəhbəli örgəşdiriblər axı bizi. 2-3 dənə qəhbəni bıraxıblar televiziyalara, TikToklara. Başımızı ondan qarşırırlar. Çünki Mehriban Əliyevanın özü qəhbədə axı ona görə. Onun qızları qəhbədə axı ona görə. Bizi petxulara, qəhbələrə hörmət eləyən xalq elədi bu hakimiyyə. Yediyimiz zəhər qatdılar yediyimizə. Belə, Dubinka ilə elədilər, nə ilə elədilər bizi belə. Belə söz tapamıram, mən uğraşdım.